Mədəndə yanğı, göynəmə, turşuluq, bu problemlərdən əziyyət çəkirsənsə, bir damcı şirniyyat yeyirsən, mədən joqa verir, gərirsən, ağzına pis tam gəlir. Bu problemlər səndə varsa əgər, həqiqətən də mədəvi tam təmiz, yaralardan, xoradan uzaq tutmaq istəyirsənsə, qastritdən uzaq olmaq istəyirsənsə, yara yaranmasını istəmirsənsə mədəndə bu videoya diqqətlə bax. Çünki sizə o qədər möhtəşəm bir vasitə göstərəcəm ki, ilk növbədə videonu olan ürəyi bəyənməyi, bir də plus işarəsinə toxunaraq səhifəyə mütləq abunə olmağı unutmuruq. Məhsulumuz nədir? Həqiqətən də Gastrofix tablet sayəsində gündə bir dəfə istifadə eləməyiniz kifayətdir ki, saymış olduğum bu problemlər tamamilə aradan qalxsın. Gastrofix tabletkanı hər gün səhər qəbul eləyin. Gün ərzində sizinlə mədənizdə dediyim bu problemlərin heç biri olmayacaq. Və yaxud da ki, alın evdə saxlayın. Əgər bu problemlər olmasını istəmirsinizsə və yaxud olan zaman atın 5 dəqiqə saymış olduğum bütün bu problemlər aradan qalxacaq. Sizdən ən böyük xahişim videonu bəyənmək, səhifəyə mütləq abunə olmaqdır ki, bu cür faydalı videolarla mən sizin qarşınızda tez-tez ola bilim. Sağ olun, var olun.